Kanalımı izləyə əziz olan salam olsun. Bugün mən sizə gemli qat-qat, yəni yayılıb yağlanmadan gemli kruvasan paylaşacağım. Bunun üçün, əgər videomu sonuna qədər izləsəniz, o zaman həm nə qədər gözəl olduğunu, həm də içərisində nələr tökdüyünü görəcəksiniz. Yəni, hansı əzaqlardan istifadə etdiyimi. Məni izləyən, kanalımı izləyən, dəstək olan, bəyənən, yorum yazan hər kəsə sonsuz təşəkkürümü bildirirəm. Kanalım olan demək istəyirəm ki, əgər siz mənə dəstəksinizsə, əmin olun ki, mən də sizə dəstəyəm. İzləyən hər kəsə sonsuz təşəkkürümü bildirirəm. Görürsünüz, bu şəkildə kruasanlardır. Gemi alma gemidən istifadə etmişəm. Alma gemi düzəldilməsi mənim videomda. Linkini aşağı alt kısmına bırakacağım. Eğer ki bilmeyen ne varsa oradan bakıp alma geminin düzenlenmesi kaydasını oradan bakıp izleyebilirler. Ve onu da size demek istedim ki alma düzelttiğim alma gemini isteseniz 2-3 yıl hatta 5 yıl belə saxlayabilirsiniz. Yani benim etdiyim kimi etsiniz alma gemini uzun müddətli saxlayabileceğinizden emin olabilirsiniz. Ve görürsünüz, içerisi çok güzel olup ona göre de istedim sizler için bunu paylaşım ve bilmeyenler varsa əziyet çekip qatlarını yağlamadan bu şekilde çok tatlı ve lezzetli kruasan, yani gemli bulka belə deyək, çok adam kruasan deyil, çok adam kruasana gemli bulka deyil, yani bu şekilde düzeltə bilirsiniz. Üzerine ise tek yumurta sarısı istifadə etmişim. Siz isteseniz yumurta sarısının üzerine bir yemek kaşığı da süt əlavə ederek o şekilde de sürtə bilirsiniz. Zövqücü üzerine küngüt, ağ veya qara küngüt de istifadə edə bilirsiniz. Mən istifadə etmedim, ama isteyen təbii ki de istifadə edə bilir. Sobada pişmə dərəcəsi nəzərinizə çatdım ki, sobadan sobaya fərqlənir. Ən yüksək xodda pişən də olur, soba var ki. Soba var ki, 180 dərəcədə pişən də yetərli olur. O vaxtı təbii ki də sizin sobanızdan asıldı. Hadisə 20-25 dəqiqəyə pişmə sürəsi vardı. O yenə də sobadan asıldı deyərdim. Mən alt üst gözünü qoymaq şərti ilə ən yüksək dərəcəsində pişirmişəm. Siz sobanıza uyğun olaraq istəsən alt üst gözü açaraq o şəkildə dərəcəsini qoyub pişirə bilərsiniz. Gördüyünüz kimi çox gözəl və ləzzətli alınmışdı. Və əminliklə sizə deyə bilərəm ki, tam şəkildə tövsiyə edirəm bütün izləyicilərimi bu şəkildə edərlərsə həm gemi, həm kruasanı əsla peşman olmazlar. İndi isə necə düzəltmişəm, gəlin birlikdə izləyək. Lazım olan ərzaqlar bir payoq üçün bir stəkan ilıq süd, bir stəkan ilıq su, bir ədəd bütöv yumurta, bir ədəd yumurtanın ağı və sarısı isə üzəri üçün 3 yemek kaşığı, dolu yemek kaşığı, pesox, yani şeker tozu, yarım çay kaşığı veya da bir çimdikdən biraz çox duz,
Zövqə görə vanil ya yarım çay qaşığı ya da bir paçka əlavə edə bilərsiniz. Nəzərinizə çatdım ki, bir paçka vanil hardasa 15 gram edir. Siz zövqə görə istifadə edə bilərsiniz. Duş, əgər axşamdan edirsinizsə, o zaman siz duşu istəsəniz az dökə bilərsiniz, yəni bir çay qaşığı. Duru yağı isə adasa bir yemək qaşığı yağım və yaxud da əridilmiş çörək yağı 2 yemək qaşığı qədər əlavə edə bilərsiniz. Mayanı nəzərinizə çatdırım ki, burada qarışdırıq yaxşı-yaxşı, amma onu sizə demək istəyirəm ki, mayanı əgər bir saat ərzində etsəniz, bir dolu yemək qaşığı mütləq istifadə edin, çünki qalxmayacaqdır. Amma axşamdan etmək istəyirsinizsə, o zaman bir çay qaşığı, hətta yarım çay qaşığı belə yetərli olur. Yəni, uzun süreli qalxma süresi varsa, mayanı çox istifadə etməyə ehtiyac yoxdur. Onsuz da çox istifadə edilən maya, yəni mədə üçün, köp uşaqlar üçün biraz ziyandır. Ona görə də tövsiyə etmirəm, bunu da deyim. Və bir də içərisinə mayalı xəmirləri mən heç vaxtı içərisinə əlavə, yəni qabartma əlavə etməyəm. Çünki maya yaxşı həll olduqda və yəni zaman çox olduqda onsuz da yaxşı bir şəkildə şişir. Yəni qabartma istifadə etməyə ehtiyac yoxdur. Yaxşı-yaxşı qarışdırdıqdan sonra... Təbii ki, də vaxtınız yoxdursa, bir yemək qaşığı maya əlavə edə bilərsiniz. Amma mən baş mayadan istifadə edirəm. Siz hansı mayadan istəsəniz, istifadə edə bilərsiniz. Yaxşı-yaxşı qarışdırdıqdan sonra isə üzərinə yoğuracaq qədər un əlavə edirik. Yaxşı-yaxşı və daha sonra isə yoğuruq. Yəni, mənim xəmirlərimə baxan, mənim videolarımı izləyən bütün izləyicilərimizə demək istəyirəm ki, yəni, əgər ki, xəmir yoğurursunuzsa, mütləqa sonunda mütləqa ya əridilmiş çörək yağı ya da duru yağla bir daha yenidən yoğurun. O zaman xəmiriniz çox gözəl və keyfiyyətli alınacağına əminəm. Və daha sonra isə yaxşı-yaxşı əlimizlə yoğuruq. Onu ondan asılıdır. Bəzən olur ki, məsələn, 4-5 200 qramlıq stəkan un gedir. Bəzən olur ki, biraz artıq və ya əsrik gedə bilər. Ona görə onun miqdarını tam şəkildə sizə deyə bilməyəcəm. Amma siz yoğulanda özünüz onsuz da görəcəksiniz ki, nə qədər gedir. Bu arada sizə demək istəyirəm ki, stəkan ölçüm 200 mg-dır və xəmirimizi yaxşı-yaxşı yoğuruq. Yoğurduqdan sonra xəmirimiz tam, yəni bir dəfə yoğuruq, o ki qalxır şişir, daha sonra yenidən başlayıb yoğuruq və o şəkildə xəmirimiz çox gözəl olur və bişirdiyimiz ərzaq da, istifadə etdiyimiz ərzaqla və bişirdiyimiz məhsul da çox gözəl keyfiyyətli alınır, əgər yaxşı xəmir yoğurularsa.
Bu da sizin necə edirik o qaydasıdır. Çalışın etdiyiniz zaman hər iki tərəfini eyni boyda etməyin. Biraz yuxarısını görsünüz, nazik edilib burada. Aşağısı biraz yekə olunur. Çünki kem qoyduğumuz zaman biz onu yaxşı-yaxşı bükməliyik ki, kem ətrafa tökülməsin deyə və uç hissəsindən isə bıçaq və kəsici hər hansı bir alet vasitəsi ilə istifadə edək. Kəsərək bəzək sala bilərsiniz uç hissəsini. Yəni, fərqi yoxdur. İndi biz tez-tez bıçaqla burada istifadə etdik. Amma kəsici alətiniz varsa, ondan da istifadə edə bilərsiniz. Bunu düz şəkildə və yaxud da şokoladlı kruvasanda da sizə göstərmişdim. Və yaxud da biraz əyri edərək o şəkildə də edə bilərsiniz. Heç bir fərqi yoxdur. Yəni, özünüzün zövqünüzdən asılıdır təbii ki də. Və daha sonra isə biraz qoyuq, şişir, yaxşı-yaxşı və daha sonra biraz şişdikdən sonra bir yumurtanın sarısı qalmışdı bizdə. Onu üzərinə yaxşı-yaxşı çalaraq əlavə edə bilərsiniz və yaxud da yumurtanın sarısının üzərinə sobanız əgər yaxşı pişirmişsə, yaxşı qızarmış çıxartmışsa, yumurtanın sarısının üzərinə siz süd əlavə edə bilərsiniz. Bir yemək qaşığı və yaxşı-yaxşı çalaraq üzərinə sürtə bilərsiniz. O zaman da gözəl qırmızı alınıb. Mən adi yumurtadan istifadə etmişəm və üzəri sobam yaxşı olduğu üçün üzəri belə yaxşı qızarmışdı. Və sobanın dərəcəsi də artıq özünüz tənzimləyərsiniz. Hansı dərəcədə istəsəniz, o dərəcədə də qoyarsınız və bişmə sürəsi 20-25 dəqiqədir. Alt üst olmaq şərti ilə qoymuşdum. Əminəm ki, bəyənmişsinizdir, çünki çox dadlı və ləzzətli idi. Eləyən hər kəsə nuş olsun deyə. Sonuna dək izləyən hər kəsə sonsuz təşəkkürüm.